Beynəlxalq ictimaiyyətin Ermənistanın təxribatlarına lazımi reaksiya verməməsi, Yerevanın cəzasız qalması cəbhə xəttində mülki əhaliyə qarşı növbəti təxribatlara səbəb olur. Millət vəkili Elman Nəsirov belə deyir. Bildirir ki, avqustun 7-sində Tovuzun Qaralar kəndinin 13 yaşlı sakininin yaralanması, bundan əvvəl iyulun 4-də Füzulinin Alxanlı kəndində 2 yaşlı Zəhra və nənəsi Sahibə Quliyevanın öldürülməsindən sonra Ermənistan tərəfinin cəzasız qalmasının nəticəsidir. Düzdür, sərt reaksiyalar oldu, amma məsələ sanksiyalara dək gəlib çıxmadı. Odur ki, erməni silahlı bölmələri dünya birliyinin biganəliyindən istifadə edərək mülki əhalini nişan almaqda davam edir. Bu təxribatların nəticəsi isə Ermənistan üçün acınacaqlı ola bilər. Hadisələr növbəti bir Ermənistana siqnaldır. Eyni zamanda bu münaqişənin həlli missiyasının üzərində götürən ATƏT Minsk qrupuna siqnaldır ki, həmişə belə davam edə bilməz. Və bir gün hadisələr çox mürəkkəb ssenari üzrə inkişaf edə bilər və aprel döyüşlərini də heç kim proqnozlaşdıra bilmirdi. Hadisələr tamamilə çox qəliz ssenari üzrə inkişaf edə bilər və münaqişə müharibəyə çevrilə bilər və müharibəni saxlamaq artıq ən müşkül məsələyə çevrilər. Rusiya İctimai Palatasının üzvü politolog Sergey Markovun sözlərinə görə bu hadisələrin kökündə Dağlıq Qarabağ münaqişəsinin həllini tapmaması durur. Ermənistan tərəfi status-kvonun dəyişdirilməsinin, danışıqlar prosesinin davam etdirilməsinin tərəfdarı olmadığından bu addımlara əl atır. Üstəgəl, Ermənistan-Azərbaycan sərhədində gərginlik yaratmaqla məsələyə Rusiyanın qarışmasına çalışır. На сегодня Армения пытается сформировать некое пространство напряженности непосредственно на самой армяно-азербайджанской границе. Bugün Ermənistan Rusiyanın münaqişəyə cəlb olunması və onun tərəfində iştirak etməsi üçün məhz Azərbaycan-Ermənistan sərhədində gərginlik məkanı yaratmaq istəyir. Fikrimcə, Azərbaycan Dağlıq Qarabağda hərbi əməliyyata başlayacağı təqdirdə bu isə günbəgün daha real görünür. Ermənistan çalışacaq ki, müharibə təkcə Qarabağda deyil, iki ölkə sərhəddində də davam etsin. Ona görə də indi bu sərhəddə hərbi əməliyyatlar həyata keçirilir. И поэтому в этой связи происходят некоторые военные операции сейчас на этой границе. Ermənistan silahlı bölmələrinin avqustun 7-sində Tovuzun Qaralar kəndini atəşə tutması nəticəsində 13 yaşlı Ramil Yusubov yaralanıb. Məsələ ilə bağlı rayon prokurorluğunda cinayət işi başlanıb. Eyni zamanda Azərbaycanın insan hüquqları üzrə müvəkkili Elmira Süleymanova Ermənistan ordusunun mülki əhalini, xüsusilə də uşaqları hədəfə alması ilə bağlı BMT baş katibinə, Təhlükəsizlik Şurasına, İnsan Hüquqları üzrə Ali Komissarına, UNICEF-ə, İslam Əməkdaşlıq Təşkilatına, Avropa Komissiyasına, Avropa Şurasına, ATƏT-ə və müxtəlif ölkələrin ambudsmanlarına müraciət ünvanlayıb. Müraciətdə Ermənistan Silahlı Qüvvələrinin Füzulinin Alxanlı və Tovuzun Qaralar kəndində törətdiyi cinayətlər barədə məlumat verilir. Xatırladaq ki, son 7 ildə cəbhə xəttində Ermənistan ordusunun təxribatları nəticəsində 10-a yaxın uşaq xəsarət alıb. Ağdamda, Füzulidə, Tovuzda baş verən təxribatlarda isə az yaşlılar erməni snayperlərinin atəşindən həlak olublar. Orxan Məmmədov, Seymur Quliyev, CBC.